Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Demek Peygamber sallallahu aleyhi ve sellem'in zevcelerinden olan Safiye ve diğer zevceleri Peygamber sallallahu aleyhi ve sellem'in böyle dediğini rivayet edirler. Men ata arrafen fesalehu an şeyin lem tuqbal lehu salatun 40 leyle. Kim ki bir bakıcının yanına gidip ondan neyse soruşarsa 40 gün namazı kabul olmaz. Hadisi İmam Müslim rivayet edip 2230. rəqəmlə. Demek İnsan gedib falçıdan neyse soruşmağı onun namazının 40 gün qəbul olmaması deməkdir. Yəni 40 gün namazın ona savabı yoxdur. Sadəcə soruşmağa təsdiq eləmək yox. İnamla getmək, təsdiq eləmək isə artıq İslam'a, dinə, Qurana küfr etmək deməkdir. Bu barədə də Cabir ibn Abdullah radiyallahu anhdan rəvayət olunur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Mən ətə kəhinən fəsaddaqahu bimə yəqul fəqad kəfərə bimə unzilə alə Muhammed. Sallallahu aleyhi ve sellem. Buyurur ki, Peygamberimiz sallallahu aleyhi ve sellem kim kahinin yanına gidip ve onun dediklerini doğruluyarsa artık Muhammed'e nazil olana küfür etmiştir. Hadisi Bezzar rivayet etmiştir Müsned adlı eserinde 3378. rəqəmli. Demek kahinin yanına gidip, falçının yanına gidip onun dediğini təsdiqləmək isə artık Qurana, dinə küfürdür. Və buna daxildir fincanda gedib baxdırmaq, ulduz falların izləmək, onu doğrulamaq, əlin izindəki o qırışlarla oxumaq və s. Bu kimi şeylər, yəni qeybə cürət eləyib, insanın gələcəyindən xəbər verən hər hansı bir şeylə məşğul olmaq falçılıq kahinlikdir. Ona görə, əzizlərim, diqqətli olun, ehtiyatlı olun. Niyetinizi daima koruyun, əməllərinizi koruyun. Ələ xüsus da belə böyük işlərdə, belə böyük məsələlərdə. İnsan bəzən mahiyyətinə varmır, elmi yoxdur, savadı yoxdur, istəyir ki, və yaşadığı mühitdə zaten bu şeylər adi tətbiq olunur orada. Lakin iman əhli gərək ehtiyatlı olsun, gərək diqqətli olsun. Özün, evlatların, yaxınların daima bu kimi böyük günahlardan qorusun. Allah kömək olsun, Allah bizləri bütün günahlardan, küfürdən, şirkdən, bidətdən uzaq etsin.